Həbsdən yeni çıxan məşhur müğənni Fədayi Alaçın oğlu Əlhəmli ATV-də yayımlanan ən yaxşısı proqramında qonaq olub. Oxaz xəbər verir ki, Velişin aparıcısı Mətanət Əliverdiyeva Fədayənin oğlu Əlhəmə anan həbsdə olanda nələr yaşadın deyə sual ünvanlayıb. Əlhəmin cavabı aparıcını gözyaşlarına boğub. Anam gələndən sonra ilk ucaqlaşdığımız məqamda fərqinə vardım ki, 2 ildir yaşamırmışam. Bu 2 ilin icmalını mən belə izah edə bilərəm. Elə bil yenidən dünyaya gəldim. Tamamilə başqa bir duyğudur. Sözlə belə izah etmək asan deyil. Qeyd edək ki, Fədayi Alaçın 2017-ci il oktyabrın 30-unda həbs olunub. O bu il oktyabrın 29-unda azadlıq çıxıb. İfaçı qoca ləqəbli kriminal aləm üzvü Etibar Məmmədov və Əli Ağdaminin dustaqların aparıldığı xüsusi təyinatlı vaqondan qaçmasında kömək etdiyi üçün həbs olunmuşdu.